Hər kəsə salam olsun əziz izləyicilər. Gördüyünüz kimi Əmlaşnur sizə yeni bir yarım tikili təqdim edir. Gördüyünüz bu yarım tikili Fitaro çarşısı da yerləşir. Gördüyünüz kimi yarım tikilin tam asfalt yoluna baxır və obyekt üçün yararlıdır. 1 ilə 2-nin arası beton monolitdir və 240 kvadrat metrdən ibarətdir. Birinci mərtəbəsində gördüyünüz kimi hol, zal, və mətbəxdən ibarətdir. Holdan isə ikinci mərtəbəyə pilləkəni var. Və evin eni uzunu 15'in 16'yadır. Gördüyünüz kimi əziz izləyicilər yarım tikili budur. Bütün sənədləri qaydasındadır. Və yarım tikili haqqında bütün məlumatlar videonun açıqlamasında qeyd olunub. Əgər sizin də satdığı əmlakınız varsa yuxarıda qeyd olunmuş nömrələrlə əlaqə saxlayın. Bizi izləyib kanala abunə olmağı unutmayın. Sağ olun.